Doktor, bel nahiyəsində dar kanalın endoskopik cərrahiyyəsini necə icra edirsiniz? Ümumiyyətlə qeyd edim ki, bel nahiyəsində dar kanal dedikdə onurğa kanalının ölçüsünün azalması nəzərdə tutulub. Bu əsasən onurğadakı bağ aparatının və sümük toxumasının qalınlaşması hesabına icra edilir. Biz ilkin olaraq həmin nahiyədə qeyri-stabili olub-olmadığını müəyyən müayinələrlə təsdiq və yaxud inkar edirik. Bundan sonra isə endoskopik, yəni 2 dənə dəlik açmaqla bir dəlikdən kamera, digər dəlikdən isə cərrahi alətlər keçmək şərti ilə cərrahi əməliyyatı icra edirik. Əsasən sol tərəfdən girməklə həm sol, həm də sağ tərəfdə onurğa kanalını genişləndiririk. Və bu cərrahi əməliyyatın üstünlüyü əzələ toxumasına kəsməməklə və sümük toxumasına isə minimal zədə vurmaqla icra edilməsidir ki, gələcəkdə həmin nahiyədə qeyri-stabillik olmur və xəstəyə implant qoyulmur. Sonda isə YouTube kanalıma abunə olmağı unutmayın. Əgər hər hansı endoskopik cərrahiyyə barədə suallarınız varsa, şərhlərdə yazmağı unutmayın.